Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Bu günləri doğrudan da çox sevindirici günlərdən biridir ki, 27 il həsrətində qaldığımız Ağdam şəhəri erməni dağlarının əlindən alınıb Ağdamların özünə qaytarıldı. Əz Ağdamlar, əz bacılarım, qardaşlarım, gözünüz aydın olsun. İnşallah o gün olsun ki, tezliklə Ağdamımıza gedib, atababalarımızın, qohum-əqrəbalarımızın qəbirini ziyarət eləyəsiniz. O gün olsun ki, yəqin ki, mən dediyim sözü köhnə kişilər bilər. Qabaq Ağdam bazarında deyirdilər ki, Ağdamlar, atom bombası peyda olmayıb. Qıraq bölgələrin Azərbaycanlılar deyəndə ki, niyə deyir? Heç olmasa onun bir balaca detalı peyda olsaydı, Ağdam bazarında olardı. Deməli, bu yalan şeydir. O gün olsun, həmin Ağdam bazarının qaynama günləri var idi, mənim yadıma gəlir. Bir daha Ağdamda olsun. O gün olsun ki, necə Ağdamda tikilib, Türk adı ilə 7 qatlı layka kutqaları gedib Moskvada satılır deyə. Həmin Ağdam bazarını, yenə deyirəm, qaynayan günləri bir daha olsun. Eləcə də yerdə qalınan, yerdə ermənidən alınan regionlarımızın vətəndaşlarının gözü sevinci, gözü nurla həmişə olsun. Qoy həmişə onların regionlarında necə şad, toy, bayram sadası gəlirdi. Bir daha gəlsin. İnşallah xan kəndimiz, Xocalımız, inşallah Ağdərəmiz özümüzə qaytarılsın. Və əziz Ağdamlılar, doğrudan da nəinki Ağdamlılar, bu 27-26 bu qaçqın sözünü daşıyanlar, bu doğrudan da çox ağır bir şeydir ki, halaldır sizlər ki, siz 27 il bunu doğrudan da bu yükü daşımısınız. Mən 1 il 4 aydır, mən də qaçqınam, Azərbaycandan, Bakımdan qaçqın düşmüşəm. Doğrudan da torpaq həsrəti çox ağır şeydir, mən onu özümdə hiss eləyirəm. Doğrudan da siz mərd adamlarsınız. Doğrudan da bu bütün regionlar, bölgələr, şəhərlərimiz alınmış yerləri gedib ki, atovuzun, anovuzun, qohum-əqrəbavuzun qəbirlərini, məzarlarını ziyarət edəcəksə. Ondan böyük sevinç, ondan böyük xoşbəxtlik yoxdur. Eləcə də mən özümə o gün arzulayıram ki, inşallah bir yaşlamalı qəbir sandığına gedib atamla anamın məzarını ziyarət eləyəydim. Bir daha Ağdamlılar, gözünüz aydın olsun. Mənim bugünkü çıxışım tamiz başqa şeydir. Hamı gördü ki, bu yaxınla 2 gün olar İlham Əliyev ilə Mehriban Əliyeva getdilər ermənidən alınandan sonra bizim şanlı ordumuzun Füzulimiz, Cəbrailimiz, bir də Xudafərin körpüsü. İlk dəfə Prezidentlə xanımı oraya getdi, gözəl, halaldır. Mən bunu özüm dəstəkləyirəm. Niyə görə, yenə deyəcəm, deyəcəklər Maksud Mahmudov başladı. Niyə görə Qafqaz Müsəlmanları İdarəsinin şeyxi adına qurban olub, Allahla başlayır. Özü oğra şükür, nə deyim, şərəfsiz şükür mü deyim, beqeyrət mü şükür deyim. Niyə görə getmədi? Gedib, deyərdi ki, məscidlər yoxdur, dağıdıblar, ora niyə gedib? Gedib o torpaqda doğrudan da ilk namazımızı, halallığımızı orada eləyəydi. Namaz hər şeydən irəli olan bir şeydir. Getmədin, gözəl. Şuşada da məscid var. Niyə Şuşa məscidinə gedib oradan minbərdən əzan səsini belə jivoy, yəni canlı eləmədin? Eləmədi, o da səs boğucu ilə getdi. İki dənə saldat balamız, onların atılan dırnağı döysən, şeytan şükür, girdilər o məsciddə, məscidin ki divarları qalıb, girdilər orada namaz qıldılar. Yaxşı, orada gedmədin, onu da başa düşdük. Ay, be qeyrət, bu günləri bizim cavan saldatımız, qurban olum onun əlinə, çıxdı necə? Ağdam məscidinin düz yuxarısına çıxdı, Azərbaycan bayrağını sancdı və dalğalandı ya. Niyə görə oradan bu günləri səs yayıldıcı ilə əzan səsi verildi. Mən o əzan səsini eşiləndə gözüm doldu. Ay şeytan şükür, heç olmasa bu günləri gedərin, qalxıb o minbərdən canlı bir əzanı verəydin ki, bəlkə də bir-iki dənə təktük erməni dığası meşədə qalıb qaçırlar o yan-bəyana. Bizim əzanın səsi, bu müsəlmanın əzanı elə bir şeydir ki, qoy bizim dağları zərzəriyə, meşələri zərzəriyə salaydı ki, Azərbaycan gözün aydın,
Ağdamın, Şuşan, bütün Qarabağın bu insaba inşallah yerdə qalanları da qayıdır. Niyə bunu eləmədin? Allah şükür. Sən bilirsən nə edə bilərsən? Sən ancaq gedib brilliantın bir yerinə başını qoyub muğamat oxuya bilərsən. Əzan sənlik deyil. Çünki sən Ramiz Mehdiyev kimi Rusun bir yerini yalayanlar, Eldar Mahmudov kimi Rusun bir yerini yalayanlar, öz ortağın İspanyada saxır satan Abil Məhərrəmov kimi şərəfsizin bir çox adını çəkmədiyim qoca qurt məmurların siz hamınız Rusun bir yerini yalayanlarsınız. Ona görə siz qalxıb minbərdən canlı əzan vermək sizin kimlər üçün deyil. Ay be qeyrət şeytan şükür. Hayıf qurban olaram mən Cənub zonası. Bütün Azərbaycanın regionlarına qurban olum. Mən deyərdim ki, Cənub zonasının ilk əvvəl və sonuncu şərəfsiz sən ki sən çıxmışsan. Qurban olun bir də Cənub zonasının bütün Azərbaycanlılarına, eləcə də başqa regionlarımızın Azərbaycanlılarına ki, səni kimi şərəfsiz Şeyxuslan bugünkü gün bizim Qafqaz Müsəlmanları İdarəsinin başçısıdır. Gərək, prezident oraya gedir, sən də gələydin, ondan birinci gedib namaz qılıb əzanımızı oxuyaydın. Ay şərəfsiz. Deyəcəklər, Maksud yenə başladı artıq əsli danışmağa. Mən nəyi səhv deyirəm, ay əzizləyicilər. Mən nəyi səhv deyirəm. Əgər yenə ağzımdan artıq əsli nəsə çıxdısa, mən hamdan üzr istəyirəm. Əz adamlar, sizə qurban olun. Bütün Qarabağ ermənilərdən azad olunan torpaqların vətəndaşları, hamımıza qurban olun. Hamımızın gözü aydın olsun, hamımızın gözü aydın olsun. Öpürəm sizə əzizləyicilər, sağ olun.